Dərs 44. Sahələrin müəyyən edilməsi. Word adətən yan sahələri 3 sm, yuxarı və aşağı sahələri 2 sm müəyyən edir. Əgər biz bu parametrləri dəyişmək istəyiriksə, növbəti addımları yerinə yetirmək lazımdır. Bunun üçün Fayl menyusunu seçin. Səhifənin parametrləri. Parametr stranitsy əmrinin üzərində mausun sol düyməsini bir dəfə sıxın. Beləliklə ekrana səhifənin parametrləri, yəni parameter stranitsa dialoq pəncərəsi açılacaq. Sahələr, polya adlanan səhifəsində aşağıdakı sahələri dəyişək. Verxni, yəni yuxarı sahəni 1 santimetr müəyyən edin. Nişni, yəni aşağı 2 yazılıb burada 1 santimetr müəyyən edirik. Leva, yəni sol. 3 yazılıb 1 santimetr müəyyən edək. Brava, yəni sağ. 1.5 yazılıb biz silək 1 santimetr qeyd edək. Və əməliyyatın təsdiqi üçün OK düyməsini sıxaq. Gördüyümüz kimi vərəqin sahələri müəyyən edildi, yuxarı, aşağı, sol və sağ tərəfdən sahələr 1 santimetr göstərildi. Fayl menyusuna yenidən seçim. Parametr səhifə əmrinə daxil olun. Polyo adlanan sahə başqa imkanlara da malikdir. 1. Orientasiya, yəni vərəqin istiqaməti. Knijnaya kitab forması, albomna isə albom formasında vərəqin görünüşüdür. Biz albom nümunəsini seçək və nümunə adlanan sahədə vərəqin albom formasına çevrilməsini görürük. Əyani tətbiq etmək üçün OK düyməsini sıxaq. Gördüyümüz kimi vərəğimiz albom variantında oldu. Yenidən fayl menyusunu seçin. Parametr stranitsa əmri üzərində sol düyməni sıxın. Və orientatsiya bölməni knijnaya formasına dəyişin. Obrazets nümunə səhifəsi göstərilmiş parametrlərin bütün vərəqlərə, yəni faylda olan neçə vərəq varsa hamısına tətbiq olunmasını formasında göstərilir. Nəsqal kəstran sahəsində adi qaydada seçilir, yəni abchnoy. Əgər derkanye polya seçilərsə, bu zaman bu zaman vərəqdə sol və sağ kənarlar fırladılır və daxili bir-birinə güzgü formasında baxılır. Yəni güzgü sahələr termini eyni vərəqin yan sahələrinin kitabdakı kimi bir-birinin güzgü əksisi olduğunu bildirir. Biz güzgü sahələrdən istifadə etdiyimiz zaman Word hər səhifədə sağ və sol sahələri çevirir. Diqqət edin, sağ və sol sahələr daxili (inside) və ya xarici (outside) sahələrinə çevrilirlər. Biz dəyişiklikləri nümunə səhifəsində görə bilərik və təsdiq üçün OK düyməsini sıxa bilərik. Və beləliklə bundan sonra bir neçə vərəq, əgər Word proqramına əlavə olunacaqsa, bu güzgü sahələr formatında tətbiq olunacaq. Əməliyyatı təsdiq etmək üçün File minus seçin. Parametr səhifə əməliyyatından abichna, yəni adi qaydağını təsdiqləyin. Eyni adlı pəncərənin razmer bumagi, yəni vərəqin ölçüsü deyilən səhifədə vərəqin ölçüsü, yəni çıxacaq vərəqin formatı təsdiqlənir. Hal-hazırda razmer bumag adılanan sahədə A4 seçilib. Yəni standart list şirina və vsata ona görə qoyulub ki, həmin vərəqin enini və hündürlüyünü müəyyən edə bilək. Bizim nümunəmizdə A4 vərəqinin eni 421 sm, vsata, yəni hündürlüyü isə 29.7 sm seçilib. Əgər biz vərəqimizin tipini dəyişmək istəyiriksə, yəni A4-ü A5-ə çevirmək istəyirsə, bunu ya Kişi navə po sataci sahələrdəki hündürlükləri və eni dəyişməklə yerinə yetirmək olar və yaxud da göstərilmiş A4 yazısının qarşısındakı olan ox işarəsi üzərində mausun sol düyməsini sıxaq və açılmış siyahıdan A5 variantını seçdik. Gördüyümüz kimi A5 variantı seçiləndə hündürlük və en avtomatik olaraq özü dəyişir. Print deyilən sahədə qəvsümü dokument səhifəsi seçilir ki, göstərilmiş vərəqin TPE bütün vərəqlərə tətbiq olunsun. Və OK düyməsini sıxmaqla biz vərəqimizin tipini dəyişirik. Gördüyümüz kimi vərəqin tipini dəyişdikdə mövcud sənəddə olan bütün yazılar formasını dəyişir. Yəni həmin yazılar vərəqin ölçülərinə sığışmır. Ona görə də praktik olaraq sənəd dağılır. Əgər sizdə A5 ölçülü vərəq varsa, üç növbədə onun vərəqin ölçüsünü, yəni tipini dəyişin, daha sonra isə mətninizi yığmağa davam etdirin. Yenidən əməliyyatı təsdiq etmək üçün və yaxud da yenidən A4 formatına qaytarmaq üçün fayl menyusuna daxil olun. Parametr sətrinci əmrini seçin. Açılmış razmər bumaq sahəsindən A5 əvəzinə A4 seçin və OK düyməsini sıxın. Gördüyümüz kimi, vərəqin tipi dəyişildi. Mövzumuz sahələrin müəyyən edilməsi idi. İnanıram ki, bu mövzunu öyrənməklə siz müstəqil olaraq Word proqramında istənilən sahəni müəyyən edib çapə yönəldə biləcəksiniz. Və bütün dəyişikliklərin sonunda OK düyməsini sıxmağı unutmayın. Sağ olun.